Pensiyaçılar, bildiyiniz kimi referans klinikasında pensiya, müavinət, sosial ödəniş alan şəxslərə xüsusi endirimlər tətbiq edilir. Gəlin görək vətəndaşlar bu endirimlərdən xəbərdardılarmı? Salam xanım, hər vaxtınız xeyir. Salam qızım. Pensiya alırsınız xanım? Bəli, pensiyaçıyam. Bəs bilirsinizmi referans klinikasında pensiyaçılar üçün xüsusi endirimlər mövcuddur? Xeyr, bu haqda məlumatım yoxdur. Necə yararlana bilərəm? Endirimlərdən yararlanmaq üçün MyGov mobil tətbiqini yükləyib qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçdikdən sonra sizin üçün xüsusi endirim barkodu yaranacaq. Həmin endirim barkodunu kassaya təqdim etməklə endirimlərdən yararlana bilərsiniz. MyGov tətbiqini yükləsəm, qeydiyyatdan keçsəm, mən də endirimlərdən yararlana bilərəm. Bəli, əlbəttə yükləyib qeydiyyatdan keçdikdə endirimlə yararlana bilərsiniz. İstəsəniz mən sizə köməklik göstərə bilərəm. Yaxşı olar, çox sağ olun qızım. Buyurun xanım, endirim barkodunuz aktivdir. Artıq kassaya təqdim etməklə endirimlə yararlana bilərsiniz. Çox sağ olun qızım, təşəkkür eləyirəm. İndi endirimlərdən yararlanacağam. Bəs bizi izləyən pensiyaçılara və onların yaxınlarına nə demək istəyirsiniz? Bütün pensiyaçılara səslənirəm. Onların evladlarına, nəvələrinə. Valideynlərinizin telefonuna MyGov tətbiqini yükləyin, qeydiyyatdan keçin və bu gözəl endirimlərdən yararlansınlar. Sizə də layihəyə görə təşəkkür eləyirəm.